Zibili də tıngıllanır, tıngıllanır. Nə bilim, ayda bir dəfə gəlir. Zəng eləyəndə də kimsə eləyirik. Zəng eləyir, gəlir, daşı çıxır, gedir. Yanvarın 24-də Abşeron rayonu Xırdalan şəhərinin Bünyad Səfərov 10 küçəsinin sakinləri məşə tullantılarının günlərlə daşınmamasına etiraz ediblər. Zibilin içində yaşayırıq demək olar ki. Nə təcili yardım gələ bilir, nə taksi çağıra bilirik. Hamımızın evinə qonaq gəlir, xəcalət çəkirik ki, yəni biz düz zibilin yanında ifunət, itlərin əlindən gedmək olmur. Gətir boşaldı oradan maşını, öz gözünə görsün burayı, doldurur bura hamısı zibilə. Xırdalının özü hamısı gəlir, maşını gəlir, atır bura, elə burada da qalır. Keçmək mümkün deyil. Buna xahiş edirəm, deyirəm ki, bir əlac eləsinlər burada, biz keçə bilək. Yaşlı adamıq, biz də gedib gələ bilmirik. 2005-dən mən bura gəlmişəm, mən kəş gəlməyirəm. Mənim qılçım qırlıydı bura gəldiyim yerdə, burada ev aldığım yerdə. Sakinlər iddia edirlər ki, onların etiraz aksiyası keçirmək niyyətini öyrənəndən sonra aidiyyətli qurumlar gecə ikən məşə tullantılarını daşıyaraq ərazini təmizləyiblər. Onlar BBC-yə əvvəlki vəziyyəti əks etdirən video görüntülər təqdim ediblər. Bu zibillik nə vaxta qədər belə olacaq? Buna bir əncam qırında, bu hep biabırçılıqdır, yolun içində gəlib, yüzü birlik. Ya təmizləyin, təmizləyə bilmirsiniz, mən prezident aparatına bir dənə məktub prezidentə yazacağım, bir dənəsində Mehriban xanıma ki, yəni işləyib təmizləyə bilmirlər. Abşeron rayon icra hakimiyyətinin Xırdalan şəhər inzibati ərazi idarəsi üzrə nümayəndəliyindən BBC-yə yalnız onu bildiriblər ki, hazırda ərazi məişət tullantılarından təmizlənib.